Hürmetler buraya çağırmaz. Esselamu aleyküm. Nöbet tek sudamız. 2009 yılında işler çıkarken neyse 2 oldu. Bartay olarak da neyse 2'miz. 49 milyon sonra verdik. 51 milyon sonra verdik. Tamam. Ya su gülleri anayım. Sonra sen çıkarsan rafak yeter kalırız. Gel arasın. Maşını göster. Bol bas. Ha bu. Yaxşı bilirəm. Yaxşı gələ bilərsə kursda vaxt olar da xidmətdə. Keçin bilər. Yaxşı, yaxşı. Gələ bilərsə. Hadi 5 ürədə. Xidmətdəniz gələməyin.